Hayır olsun. Bu videoda size I şəkilçisinin amonimliyi barədə bir məlumat vermək istəyirəm. Amonim şəkilçi ümumiyyətlə nədir? Biz bilirik ki, bir şəkilçi yerindən asılı olaraq müxtəlif funksiyalarda çıxış edə bilər. Yəni, məsəl üçün götürək elə I şəkilçisini. I şəkilçisi təsirlik hal şəkilçisi kimi istifadə oluna bilər. Məsələn, kitabı mənə ver. Sual verirəm, mənə ver nəyi kitabı? Burada görürsünüz kitabı sözü cümlə üzvü kimi tamamlıqdır. Nitq səsi baxımından isimli və təsirlik hal şəkilçisi qəbul edib. Daha sonra I şəkilçisi, mənsubiyyət şəkilçisi kimi də istifadə oluna bilər. Məsələn necə? Deyirəm ki, qızı yaxşı oxuyur. Onun qızı, kiminsə qızı. Deməli, qızı sözündəki I nədir? Mənsubiyyət şəkilçisidir. Daha sonra I şəkilçisi leksik şəkilçi olub sifət də yarada bilər. Məsələn, badamı. Burada badam sözün köküdür. Badamı necə artıq sifət yaratdı. Oldu leksik şəkilçi. Daha sonra leksik şəkilçi olaraq isim də yarada bilər. Məsələn, qorxmaqdan qorxu, yazmaqdan yazı, qorxmaq nə etmək? Feildir. Qorxu nə isim yaratdı? Daha sonra I leksik şəkilçi kimi bir də feil yarada bilər. Feil yaradan da necə olur? Məsələn, bərkimək. Bərkimək sözündə sözün kökü nə olacaq? Sözün kökü olacaq bərk. Bərk sözün köküdür. Bərkdən bərkimək nə etmək? Feildir. Maqməkdəki məsdər. Və yaxud ləngimək. Ləngimək sözündə də eyni ilə bərkimək sözü kimidir. Sözün kökü olacaq ləng. Ləngdən ləngimək. Leksik şəkilçi, maqməhdə məsdər. Deməli, I şəkilçisi həm təsirlik hal şəkilçisi olur, həm mənsubiyyət şəkilçisi olur, həm sifət yaradan, həm isim yaradan, həm də fiil yaradan leksik şəkilçi rolunda çıxış edə bilər.